Aleyküm selam. Buradan kimlere salamım var? Buradan bizim növbədə Azərbaycan xalqına salamlarım var. Cənab Ali Başkomandana salamlarım var. Şəhid analarına, şəhid atalarına salamlarım var. Və Mingəçevirdəki öz ailəmə, yaxınlarıma, dostlarıma öz salamlarım var. Nə istəyim var bu xalqımızdan, millətimizdən? Allah, xalqımızdan, millətimizdən elə bir istəyim yoxdur. Tək istəyim yoxdur ki, yəni mehribançılıq olsun. Əvvəl yəni bir dərdimiz var idi, Qarabağ dərdimiz var idi. Hər kəs deyirdi ki, yəni bir problem var da Qarabağdır, sən həll edən də olur, onu da həll elədik. Bugün bu gözəl işğaldan azad olunmuş Ağdam rayonunu işğaldan azad elədik. Bizim Cənab Ali Başkomandanın zabitlərimizin, əsgərlərimizin səy nəticəsində baş verir. Çox gözəl, çox gözəl. Allah sizi qorusun. Çox sağ olun. Burdan da sizə Allah sizə çox sağ olun. Ki, borcumuz sizin yanınızdan gəlmək. Gəlib bizi burada çəkilsin. Sizin yanınızda olmasanız da biz arxa cəbhədə idik. Çox sağ olun. Allah sizi var edəsin. Biz öz xalqımızın da dəstəyini görürük. Burada olanda yani həm maddi, həm mənəvi, hər cür dəstəyə bizi xalqımız göstərdi. Çox sağ olun. Borcumuzdur. Nə istəyim var xalqımızdan? Nə arzun var? Arzun yerinə yetməyimi? Nəsə belə bir şey mi? Çıxıcı, arzu... yani arzu deyəndə mən elə bir istəyim arzum yoxdur. İstəyim arzum o... Yani uşaqlıq bir arzum olub ki, yani arzu baxımdan sonra... Sizə uşaqlıq arzum olub ki, yani istəmişəm ki, yani həmişə yol polisi olum. İnşallah olar. Polisdə işləyim. İnşallah qismət olarsa, qaydandan sonra Cənab Ali Başkomandanın biz könüllü döyüşçülər... Çünki yani güzəşlər olunarsa inşallah istəyərəm ki mümkün olarsa polisə düzəlim, yol polisində işləyim. İnşallah qəbul olarsan, arzun yerinə yetər. Çox sağ olun, Allah canınızlar eləsin, sağ olun, var olun ki gəlib burada bizi çəksiz belə şıxlandırsınız. Buradan da tüm yaxınlara, dostlara, millətimizə sağ olun.